إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله. أما بعد، الواجز كتابını okumaya devam ettiririk ve müellif hafizahullah yeni bir fesl açır. Kitab-ı Salah, namaz fesli. Ve sonra buyurur ki: Es-salavatul mefrudat hamsun, az-zuhru vel-asru vel-mağribu vel-işa. Ferz buyurulan namazlar 5'tir. Zöhür, esir, mağrib, işa ve sübh namazları. An Enes ibn Malik radıyallahu anhu قال: Furidat ala'n-nebi sallallahu aleyhi ve sellem es-salavatu leylete usriye bihi 50. ثم نقصت حتى جعلت خمسا ثم نودي يا محمد إنه لا يبدل القول لدي وإن لك بهذه الخمس 50. أنس بن مالك رضي الله عنه deyir ki Peygamber sallallahu aleyhi ve sellem İsra'ya giderken namaz ona 50 rükat farz buyurulmuştu. Sonra azaldılıp 5 edildi. Sonra nida geldi ki, ey Muhammed, benim sözüm değişen değil, bu 5 namaza göre sana 50 namazın savabını veririm. وعن طلحة ابن عبيد الله رضي الله عنه أن أعرابيا جاء إلى رسول الله صلى الله عليه وسلم ثائر الرأس فقال يا رسول الله أخبرني ما فرض الله علي من الصلاة قال الصلوات الخمس إلا أن تطوع شيئا. طلحة ابن عبيد الله رضي الله عنه deyir ki saçı pırtlaşık olan bir nəfər bədəvi Peyğəmbərin sallallahu aleyhi ve sellemin yanına gəldi və dedi: Ey Allahın elçisi, Allahın mənə fərz buyurduğu namazları mənə de. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi: Fərz buyurulan 5 vaxt namazdır. Amma özün istəsən əlavə nafilə namazları qıla bilərsən. Mənzilətuhə fiddin, namazın dindəki məqamı, dərəcəsi. An Abdillah ibn Umar radiyallahu anhümə qal, qala Rasulullah sallallahu aleyhi ve sellem, buniyəl İslamu alə xamsin şəhədəti əllə iləhə illallah və ənnə Muhammedən Rasulullah və iqamis salati və itəiz zəkati və həccil beyti və savmi Ramazan. Abdullah ibn Umar radiyallahu anhümə Peyğəmbərin sallallahu aleyhi ve sellemin belə dediyini rəvayət edir. İslam 5 əsas üzərində qurulmuşdur. Allahdan başqa ibadətə layiq haqq məbudun olmadığına və Muhammedin Allahın qulu və elçisi olmasına şəhadət gətirmək, namaz qılmaq, zəkat vermək, Allahın evini həcc etmək və Ramazan ayında oruç tutmaq. Hükmü tərikihə, namazı tərk edənin hükmü. Əcma'l muslimunə alə ənnə mən cəhədə fəridatə salati fəqad kəfərə və xaracə anil İsləm. Müsəlmanların yektir rəyinə əsasən namazın vacibliyini inkar edən şəxs küfr edir və İslamdan çıxır. Ləkinnəhum ixtələfu fī mən tərəkə salatə mə i'tiqadihi vücubəhə. Namazın vacibliyini təsdiq edib onu tərk edənin hökmü haqqında fikir ayrılığı mövcuddur. Və səbəbul xilafi əhadisu cəət an Rasulillahi sallallahu aleyhi və səlləmə tüsəmmi tərikəssalati kafirə. Bu ixtilafa səbəb Peyğəmbərdən sallallahu aleyhi və səlləmdən rəvayət olunan hədislərdə namazı inkar edib tərk edən ilə tənbəllik üzündən tərk edən arasında açıq-aşkar fərq qoyulmadan
namazı tərk edənin küfür etməklə vəsf edilməsidir. Min qeyri təfriqin beynəl cahidi vəl mütəhavini. An Cabirin qalə Rasulullahi sallallahu aleyhi və səlləm, İnnə beynəl raculi və beynəl şirki vəl küfri tərki saləh. Cabir radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləmin belə dediyini rəvayət edir. Bir kimsənin şirkə və küfrə düşməsi arasında namazı tərk etmək dayanır. وعن بريدة قال سمعت رسول الله صلى الله عليه وسلم يقول العهد الذي بيننا وبينهم الصلاة فمن تركها فقد كفر. بريدة رضي الله عنه deyir ki mən peyğəmbərin sallallahu aleyhi ve sellemin belə dediğini eşitmişəm. Bizimlə onlar arasında fərq namazdadır. Kim onu tərk edərsə küfr edər. لكن الراجح من أقوال العلماء أن المراد بالكفر هنا الكفر الأصغر الذي لا يخرج من الملة جمعا بين هذه الأحاديث وأحاديث أخر. لكن alimlerin bu iki rəyinin ən üstünü hədislərdə deyilən küfrün insanı İslamdan çıxarmayan kiçik küfür olmasıdır. Bu və digər hədisləri cəm edərək belə qənaətə gəlinir. Həmin hədislərdən aşağıdakıları demək olar. Minhə ən Ubədətə ibn-i Samit radiyallahu anhü qalə Səmi'tu Rasulallahi sallallahu aleyhi və səlləmə yəqul Xəmsu salavatin kətəbəhunnallahu aləl ibad. Mən ətə bihinnə ləm yudayyə minhunnə şeyən istighfəfən bihaqqihinnə kənə ləhu indallahi ahdun ən yudxiləhul cənnə və mən ləm yəti bihinnə fəleysə ləhu indallahi ahdun in şəə əzzəbəhu və in şəə ğafərə ləhu. Ubədə ibn-i Samit radiyallahu anhu deyir ki, mən Peyğəmbərin sallallahu aleyhi və səlləmin belə dediyini eşitmişəm. Allah bəndələrinə 5 vaxt namaz fərz etmişdir. Kim bu namazları qılıb heç bir naqisliyə yol vermədən, qədrini alçatmadan yerinə yetirərsə, cənnətə daxil olacağı haqqında Allah yanında əhdi olar. Kim bu namazları qılmazsa, Allah yanında əhdi olmaz, istəsə ona əzab verər, istəsə onu bağışlar. Fələmmə raddə Rasulullahi sallallahu aleyhi və səlləmə əmrə mən ləm yəti bihinnə ilə məşiətilləhi alimnə ənnə tərkəhunnə dünəl küfri və şirki. Peyğəmbərin sallallahu aleyhi və səlləmin namaz qılmayanın Allahın istəyi altında olacağını deməsi onu göstərir ki, namazı tərk etmək şirk və küfürdən aşağıda olan günahdır. Yəni, böyük şirk, böyük küfürdən aşağıda olan günahdır. Allah Teala belə buyurur. Liqavlillahi Teala innallaha la yaghfiru an yushraka bihi ve yaghfiru ma dun zalika limen yasha. Şübhə yoxdur ki Allah özünə şərik qoşanlar əfv etməz, amma istədiyi şəxsin bundan aşağı olan günahlarını bağışlar. Ve an Abi Hurayra radiyallahu anhu qala semi'tu Rasulullah sallallahu aleyhi ve sellem yaqul إن أول ما يحاسب به العبد المسلم يوم القيامة الصلاة المكتوبة فإن أتمها وإلا قيل انظروا هل له من تطوع فإنه كان له فإن كان له تطوع أكملت الفريضة من تطوعه ثم يفعل بسائر الأعمال المفروضة مثل ذلك. Əbu Hurayrə radiyallahu anh deyir ki, mən Peyğəmbərin sallallahu aleyhi və səlləmin belə dediyini eşitmişəm. Qiyamət günü müsəlman bəndənin haqq hesab olunacağı əməl fərz namazlarıdır. Əgər namazları yerində olsa, heç olmasa deyiləcəkdir ki, baxın, görün, nafilə əməlləri varmı? Yəni, əlavə
sünnət olan əməlləri varmı? Əgər onun nafilə əməlləri olsa, fərz namazları nafilələrlə tamamlanacaqdır. Sonra bütün fərz əməllərlə belə ediləcəkdir. Yəni, digər fərz əməllərə də zəkat, oruc, fərzə baxıldıqdan sonra onun nafilələrinə baxılacaqdır. وعن حذيفة ابن اليمن قال قال رسول الله صلى الله عليه وسلم يدرس الإسلام كما يدرس وش الثوب حتى لا يدرى ما صيام ولا صلاة ولا نسك ولا صدقة ولا يسري على كتاب الله عز وجل في ليلة. Hüzeyfə ibn-i Yəmən radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi ve sellem belə dediyini rəvayət edir. Paltarın rəngi solduğu kimi İslam da elə zəifləyəcəkdir. Hətta orucun, namazın, həccin və sədəqənin nə olduğu bilinməyəcəkdir. Allahın kitabı bir gecədə yuxa çıxacaq, qaldırılacaq, yer üzündə ondan bir ayədə qalmayacaqdır. Yalnız bir qrup qoca kişi və qadınlar qalacaqlar. Fələ yabqa fil ardı minhu əyə və təbqa tavaif minən nəs əşşeyxul kəbiru vəl əcuz. Yəqulunə ədraknə əbəənə alə hədihil kəlimə lə iləhə illallah fə nəhnu nəquluhə. Yeryüzündə ondan bir ayə də qalmayacaqdır. Yalnız bir qrup qoca kişi və qadınlar qalacaqlar. Onlar deyəcəklər, biz atalarımızın bu kəlməni, lə iləhə illallah dediklərini eşitmişik və biz də onu deyirik. Fəqalə ləhu sılə, mə tuğni ənhum lə iləhə illallah və hum lə yədrunə mə salat və lə siyam və lə nusuk və lə sadaqə. Sılə adlı rəvayətçi ona, yəni Hüzeyfəyə deyir ki, onlar namazın, orucun, həccin, sədəqənin nə olduğunu bilmədikləri halda Lə iləhə illallah kəlməsi onlara nə fayda verəcəkdir? Fəəğrada anhu Hüzeyfə. Hüzeyfə ona cavab vermir, ondan üz çevirir. Thummə raddəhə aleyh thələthən. Sılə sualını 3 dəfə təkrar edir. Kullu zəlikə yu'ridu anhu Hüzeyfə. Hüzeyfə isə ona cavab vermir, yayınırdı. Thummə əqbələ aleyhi fəthəlithə fəqalə ya sılətu tuncihim minənnar, tuncihim minənnar, tuncihim minənnar thələthən. Üçüncü dəfə soruşduqda Hüzeyfə üzünü siləyə çevirib, 3 dəfə ey silə onları oddan xilas edəcəkdir, onları oddan xilas edəcəkdir, onları oddan xilas edəcəkdir. Alə mən təcib, namaz kimə vacibdir? Təcibu alə kullu muslimin bəliğin aqil. Namaz hər bir həddi buluğa çatan, ağlı başında olan müsəlmana vacibdir. An Ali radiyallahu anhu anin nəbiyyə sallallahu aleyhi və səlləmə qal, Rufi al qaləmu an thələthə, anin naimi həttə yəstəyqid, və anis sabiyyə həttə yəhtəlim, və anil məcnuni həttə yaqil. Əli radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləmin belə dediyini rəvayət edir. Üç insandan qələm qaldırılmışdır. Etdiklərinin məsuliyyətindən azad olunmuşdur. Yatan oyanına qədər, uşaq həddi buluğa çatana qədər, dəli ağıllanana qədər. Və yəcibu alə vəliyyə sabiyyə ən yəmurəhu bihə və inkənət غير واجبة عليه ليتعود المحافظة عليها. Uşağa namaz vacib olmasa da, onun böyüyü ona namazı əmr etməlidir ki, namaza öyrəşsin, namazı qorumağa vərdiş etsin. An Amr ibn Şüayb, an əbihi, an cəddihi, qalə Rasulullah sallallahu aleyhi və səlləm, Muru əvlədəkum bis-salati və hum əbnəu səb'i sinin və dribuhum aleyhə və hum əbnəu əşri sinin və fərriqu beynəhum fil mədaci' Amr ibn-i Şüayb atasından, o da babasından Peyğəmbərin sallallahu aleyhi və səlləmin belə dediyini rəvayət edir. Evladlarınızın 7 yaşı olanda onlara namaz qılmağı əmr edin.
və 10 yaşında namaz qılmasalar namaza görə vurun və yataq yerlərini ayırın. Və sonra müəllif hafizəllah buyurur ki, Əl-məvaqid, namazların vaxtları. An Cəbir ibn Abdillah, ənnə nəbiyyə sallallahu aleyhi və səlləmə, cəəhu Cibrilu aleyhi səlam, fəqalə ləhu qum fəsalli, fəsallə zuhrə xinə zələti şəms, thümmə cəəhu əl-əsr, fəqalə qum fəsalli. Cəbir ibn Abdillah deyir ki, Cəbrail aleyhisselam Peyğəmbərin sallallahu aleyhi və səlləm yanına gəlib dedi, dur namaz qıl. Peyğəmbər sallallahu aleyhi və səlləmdə günəş zenit xəttini keçdikdə, səmanın ortasından gün batana meyl etdikdə zöhr namazını qıldı. Sonra əsr namazında yenə gəldi və dedi, dur namaz qıl. Fəsalləl əsrə xinə sara zillu kulli şeyin mithləhu. Peyğəmbər sallallahu aleyhi və səlləm hər şeyin kölgəsi özü boyda olanda əsr namazını qıldı. Thümmə cəəhul məğrib fəqalə qum fəsalli. Sonra məğrib namazında gəlib dedi, dur namaz qıl. Fəsalləl məğribə xinə vəcəbəti şəms. Peyğəmbər sallallahu aleyhi və səlləmdə günəş batanda məğribi qıldı. ثم جاءه العشاء فقال قم فصل فصلى العشاء حين غاب الشفق. Sonra işə namazında gəldi və dedi, dur namazı qıl. Peyğəmbər sallallahu aleyhi və səlləm işanı şəfəq itəndə qıldı. ثم جاءه الفجر فقال قم فصل فصلى الفجر حين Baraq al-fəcr, avqalə sata al-fəcru. Sonra sübh namazında gəldi və dedi, dur namaz qıl. Peyğəmbər sallallahu aleyhi və səlləmdə dan yeri söküləndə sübhü qıldı. Thumma cəəhu minəl qadili zuhri fəqalə qum fəsalli. Sonra səhərsi gün zöhr vaxtında gəldi və dedi, dur namaz qıl. Fəsallə zuhra xinə Sara zillu kulli şeyin mithləhu. Və Peyğəmbər sallallahu aleyhi və səlləm hər şeyin kölgəsi özü boyda olanda zöhrü qıldı. Thumma cəəhul əsrə fəqalə qum fəsalli. Fəsalləl əsrə xinə sara zillu kulli şeyin mithləyhi. Sonra əsr namazında gəldi və dedi, dur namaz qıl. Peyğəmbər sallallahu aleyhi və səlləm hər şeyin kölgəsi iki özü mislində olanda əsri qıldı. Thumma cəəhul məğrib vaqtan vahidən ləm yəzəl anhu. Sonra məğrib namazında gəldi və vaxtı dəyişmədən dünənki vaxtda namazı qıldırdı. ثم جاءه العشاء حين ذهب نصف الليل او قال ثلث الليل فصلى العشاء. Sonra gecənin yarısı və yaxud üçdə biri keçdikdən sonra işə namazında gəldi və Peyğəmbər sallallahu aleyhi və səlləm işə namazını qıldı. ثم جاء حين أسفر جدا فقال قم فصل فصلى الفجر ثم قال ما بين هذين الوقتين وقت. Sonra hava işıqlaşdıqda dedi, dur namaz qıl. Peyğəmbər sallallahu aleyhi və səlləm də sübh namazını qıldı. Sonra Cəbrail dedi, bu iki vaxtın arasında bir vaxtda mövcuddur. Yəni, birinci gün Peyğəmbər Cəbrail aleyhissalam Peyğəmbər sallallahu aleyhi və səlləmə namazların, hər bir namazın girmə vaxtını, birinci vaxtını bildirir. İkinci gün isə hər namazın çıxış vaxtını və yaxud əsrdə isə iki kölgə, kölgənin hər şeyin iki misli qədər olması vaxtı artıq zərurət vaxtını bildirir. Yəni, ümumi götürəndə birinci gün namazların giriş vaxtını, ikinci gün isə namazların çıxma vaxtını göstərir əsirdən başqa.
Qala Tirmiziyyu, qala Muhammed, yəni İbn İsmail, Əl-Buxari, asahhu şeyin fil muvaqqit hadithu Cabir. Tirmizi deyir ki, Muhammed İbn İsmail Əl-Buxari demişdir ki, namazların vaxtları haqqında rəvayət olunan ən səhih hədis Cabirin hədisidir. Birinci, Əz-Zuhr vaqtu min zəvali şəmsi ilə ən yasira zillu kulli şeyin mithləhu. Birinci zöhr namazı vaxtı günəş zeniti keçdikdən sonra hər şeyin kölgəsi özü boyda olana qədər davam edir. İkinci əl-asru, vaxtuhu min sayrurati zilli mithləhu ilə qurubi şəmsi. Əsr namazıdır. İkinci vaxtı hər şeyin kölgəsi özü boyda olandan günəş batana qədər davam edir. Üçüncü əl-məğrib. Vaqtuhu min ghurubi şəmsi ilə ən yəqibə şəfəq li qavli sallallahu aleyhi və səlləm vaqtu salatil məğribi mə ləm yəqibi şəfəqu. Üçüncü məğrib namazdır, vaxtı günəş batandan şəfəq itənə qədər davam edir. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir ki, məğribin vaxtı şəfəq itənə qədərdir. Dördüncü əl-işə, vaqtuha min ghiyabi şəfəq ilə nısfilleyn. لقوله صلى الله عليه وسلم وقت صلاة العشاء إلى نصف الليل الأوسط. Dördüncü işe namazdır. Vaxtı şefek itenden gece yarısına kadar devam edir. Peygamber sallallahu aleyhi ve sellem demişti. İşe namazın vaxtı gecenin yarısına kadardır. Beşinci ise el-fecr. Sübh namazıdır. Vaqtuhu min tulu'ul fecr ilə tulu'ul şəms li qavlihi sallallahu aleyhi və səlləm. Vaqtu salati subhi min tulu'ul fecri mə ləm tatlu'ul şəmsu. Vaxtı sübh vaxtından dan yeri sökülənlən günəş çıxana qədər. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, sübh namazının vaxtı sübh vaxtından dan yeri sökülənlən günəş çıxana qədərdir. As-salatul usta məhi. Orta namaz hansı namazdır? Qala Teala hafizu ala salavati ve salatil usta ve qumu lillahi qanitin. Uca Allah belə buyurur. Fərz, vacib namazlara, xüsusilə orta namaza riayət edin və Allaha itaat üçün ayağa qalxın, namaza durun. Hafizu ala salavat, namazları qoruyun. Və salatul usta və xüsusən də orta namazı. An Ali radiyallahu anhu qala, qala Rasulullah sallallahu aleyhi və səlləm, yəvməl əhzəb şəğalunə ani salatul usta, salatul asri mələ Allahu buyutəhum və quburahum nara. Ali radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm əhzab günü xəndək döyüşündə belə demişdir. Onlar bizi orta namazdan, əsr namazından yayındırıblar. Allah da onların evlərini və qəbirlərini odla doldursun. İstihbabu təqdimi zuhri fi əvvəlil vaqti fi qeyri şiddətil harri. An Cabir ibn Səmurətə qal, kənən nəbiyyü sallallahu aleyhi və səlləm yusalli zuhra idə dəhadati şəmsu. Cabir ibn Səmura qeyri isti hava şəraitində zöhr namazını vaxtı girən kimi qılmaq daha yaxşıdır. Buna dəlil olaraq Cabir ibn Səmura radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm zöhr namazını günəş zenit xəttini keçdikdə qılardı. İstihbabul ibradi biz zuhri fi şiddətil hərri. Şiddətli isti olduqda zöhr namazını gecikdirmək yaxşıdır. An Əbi Hüreyrə radiyallahu anhu ənə Rasulallahi sallallahu aleyhi və səlləmə qal, İzə şiddətəl harru fəəbridu bis salati fə inə şiddətəl harri min feyhi cəhənnəm. Əbu Hüreyrə radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini rəvayət edir. İsti şiddətləndikdə namazı sərin vaxta saxlayın. Həqiqətən şiddətli isti cəhənnəmin püskürtüsündəndir. İstihbəb-ü təbkir bil-asr. Əsr namazını tezləşdirmək müstəhəbdir. An Ənəsin radiyallahu anhu, ənə Rasulallahi sallallahu aleyhi və səlləmə
كان يصلي العصر والشمس مرتفعه حيه فيذهب الذاهب الى العوالي فياتي العوالي والشمس مرتفعه. Enes radiyallahu anh deyir ki, günəş yüksəkdə olanda Peyğəmbər sallallahu aleyhi və səlləm əsr namazını qılardı. Bundan sonra kimsə avaliyə gedib gələr, günəş isə hələ də yüksəkdə olardı. Avali Mədinə şəhəri yaxınlığında yer adıdır. İthmu mən fətəthu salatul asri. Əsr namazını öz vaxtında qılmayanın günahı. An İbn Umar radiyallahu anhuma anna Rasulullah sallallahu aleyhi ve sellem qal: "Ellezî tefutuhu salatul asri ka'annama vutira ehlehu ve malehu." İbn Umar radiyallahu anhuma Peygamberin sallallahu aleyhi ve sellemin böyle dediğini rivayet eder. Esr namazını geciktiren insan öz ailesini ve malını itirmiş kimidir. An Bureyde radıyallahu anhu ennen nebiyye sallallahu aleyhi ve selleme kal: "Men taraka salatel asri faqad habita amaluhu." Bureyde radıyallahu anhu Peygamberin sallallahu aleyhi ve sellemin böyle dediğini rivayet eder: "Kim esir namazını terk ederse emeli puç olar." İthmu men ahharaha ilal isfirar. Esir namazını üfük saralana kadar geciktirenin günahı. An Anasin qala semi'tu Rasulallah sallallahu aleyhi ve sellem yaqul: "Tilka salatul munafiq yajlisu yarqubu şemsa hatta iza kanat beyne qarni şeytan qama fa naqaraha arba'an la yadhkurullaha illa qalila." Anas radiyallahu anhu der ki, ben Peygamberin sallallahu aleyhi ve sellemin böyle dediğini işitmişim. Bu münafık namazıdır. Oturup güneşi izləyir. Güneş şeytanın boynuzları arasında olarken durup tez tələsik Allah'ı çok az zikrederek 4 rekat kılır. İstihbabu ta'cilil mağribi ve kerahati ta'khiriha. İstihbab təcil-i məğrib və kərahətü təxirihə. Məğrib namazını tezləşdirməyin yaxşı, gecikdirməyin isə pis olması, məkruh olması, bəyənilməməsi. An Uqbə ibn Amir radiyallahu anhu, ənnən nəbiyyə sallallahu aleyhi və səlləmə qal: "Lə təzəlu ümməti bi xeyrin əv aləl fitrati mə ləm yuəxhirul məğribə hattə teştəbikən nücum." Uqbe ibn Amir radiyallahu anh Peygamberin sallallahu aleyhi ve sellem böyle dediğini rivayet edir: "Ümmetin mağrib namazını ulduzlar görsenen vaxta kadar geciktirmeseler xeyir içerisinde yaxud fitrət üzerinde olarlar." Ve an Seleme ibn el-Ekva radiyallahu anhu enne Rasulullah sallallahu aleyhi ve sellem kana yusalli el-mağrib iza garabet eş-şems وتوارت بالحجاب. سلمة ابن الأكوع رضي الله عنه deyir ki, Peygamber sallallahu aleyhi ve sellem mağrib namazını güneş batıp gözden itenden sonra kılardı. İstihbabu ta'khiril işai ma lam takun meşakka. Meşakkat yoktursa işe namazını geciktirmek müstehaptır, yaxşıdır. An Aişe qalet: "أعتم النبي صلى الله عليه وسلم ذات ليلة حتى ذهب عامة الليل وحتى نام أهل المسجد ثم خرج فصلى فقال إنه لوقتها لولا أن أشق على أمتي." Aişə radiyallahu anhə deyir ki, bir gecə Peyğəmbər sallallahu aleyhi ve sellem işə namazını gecənin əksər hissəsi gedənə qədər gecikdirdi, hətta məscid əhli də yatmışdılar. Sonra çıxıb namazı qıldı və dedi: "Əgər ümmətimə çətinlik yaratmasaydım, işanın vaxtı budur deyərdim." Kərahətun nəvmi qabləhə vəl hədis bə'dəhə li ğeyri maslahə. كراهة النوم قبلها والحديث بعدها لغير مصلحة. İşədən qabaq yatmaq, sonra isə gərək olmadan danışmaq bəyənilmir.
An Abi Barzata radiyallahu anhu enne Rasulullah sallallahu aleyhi ve sellem kâne yekrahun nevme qablel işşâ'i vel hadîse ba'deha. Abu Barza radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem işe namazından əvvəl yatmağı, sonra isə danışmağı xoşlamazdı. Və an Ənəs radiyallahu anhu qala nazarna nəbiyyə sallallahu aleyhi ve selləmə zətə leylətin həttə kəna şatrul leyli yəbluğu fəcəə fəsallə lənə thumə xatabənə fəqalə ələ innən nəsə qad salləu thumə rəqadu və innəkum ləm təzəlu fi salətin mən təzartumus salə. Ənəs radiyallahu anhu deyir ki, bir gecə Peyğəmbəri sallallahu aleyhi və səlləmi gözləyirdik. Gecə yarı olmağa az qalmışdı. O gəldi, bizə namazı qıldırdı və sonra vəz etdi və dedi, İnsanlar namaz qılıb yatıblar, amma siz isə namazı gözlədiyiniz vaxtda da namazda sayılırsınız. Yəni, artıq insanlar namaz qılıb yatıblar, siz isə namaz gözləyirsiniz. Namazı gözləyirsiniz və siz namaz gözlədiyiniz müddətcə namazda sayılırsınız. İstihbab ət-təbkir bis-subhi fi əvvəli vaqtiha və huwa ət-təğlis. Sübh namazını vaxtı girən kimi qılmaq yaxşıdır, müstəhəb olması. Ənə Əşidə radiyallahu anhə qalət, künnə nisəul müminəti yəşhədnə məə Rasulilləhi sallallahu aleyhi və səlləmə salatəl fəcri mütələffiətin bimurutihinnə thumma yənqalibnə ilə buyutihinnə xinə yəqdiyinə salə la yə'rifuhunnə əhədun minəl ghaləs. Sübh namazın vaxtı girən kimi qılmaq yaxşıdır. Yəni, hətta qaranlıq vaxtında. Ayşə radiyallahu anhə deyir ki, biz mömin xanımlar paltarımıza bürünüb sübh namazını Peyğəmbərlə sallallahu aleyhi və səlləmlə qılır, namazdan sonra evlərimizə dağılırdıq. Hava qaranlıq olduğundan heç kəs onları tanımırdı. Mətə yəkunu mudrikən lil vaxti. Hansı halda namazın vaxtına yetişilir? Namaza çatmış sayılır. An Əbi Hureyrə radiyallahu anhu ənə Rasulullah sallallahu aleyhi və səlləmə qal, Mən ədrəkə minə subhi rəqətən qablə ən tatlu əşşəmsu fəqad ədrəkə subhə. Və mən ədrəkə rəqətən minəl asrı qablə ən təğrubə əşşəms fəqad ədrəkəl asra. Və leysə hədəl hükmü xassan bis subhi vəl asri və innəmə huvə ammun fi kulli salatin. Əbu Hureyrə radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləm belə dediyin rəvayət edir. Kim günəş çıxmadan öncə sübh namazının bir rükətini qılarsa, sübh namazına çatmışdır, yəni qaza sayılmır. Kim günəş batmadan öncə əsr namazının bir rükətini qılarsa, əsr namazına çatmışdır. Yəni bu hökm təkcə sübh və əsr namazlarına xas deyil, bütün namazlara aiddir. An Əbi Hureyrə radiyallahu anhu ənə Rasulullah sallallahu aleyhi və səlləmə qal, Mən ədrəkə rəqətən minəs saləti fəqəd ədrəkə salə. Əbu Hureyrə radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləmin belə dediyini rəvayət edir. Kim namazın vaxtı çıxmadan öncə namazdan bir rükətə yetişərsə, namaza çatmış sayılır. Sonra müəllif Hafizahullah qəza namazları haqqında danışır. Yaddan çıxıb qılınmayan namazların qəzası haqqında. Hələlik bununla kifayətlənir. Allah Teala işləyib yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyinə Muhammed və alə əlihi və sahbihi və səlləm.